Batma, ماه انوریم باطمه ماه انوریم دور حسینی ağlatma دور حسینی ağlatma مهربان اول فرز قهرمان اول Batma, dur Hüseyni ağlatma. Mahi enverim batma. Elbu kaldır. Mahi enverim batma. Dur Hüseyni, dur Hüseyni ağlat. Mehriban, mehriban efel fes. Əllər və qurban olum, ay İmam Həsən ağa məhsinin xadimləri eləyə bilsin, yandır o işıqlardan mən bu aşiqləri görə bilim. Əlbi qaldır Allah bu uca əllərini düşmən qabağında xəcin eləməsin. Bir dənə mənə icazə ver, mən bunu oxuyayım inşallah, sən bunu əzbərləcən inşallah. Ey sifah, ey eşqin, sahib elbası ey sefahi eşgim sahib elbası yalvarır aç gözüne ben feyye gözlerim fedası aç gözüne belfer aç gözüne belfer gözler elbi kaldır mahi enverim batma mahi enverim batma dur Hüseyni dur Hüseyni ya maşallah mahi enverim Dur Hüseyin ağlatma Mehriban evvel fes Gehreman Bir de mehriban Mehriban Buna da kulak az Sen penahi itre Saqiyi haram sen Sen mene bak, mene bak, mebade Dur ve boş ve bakasan hevasun kenar olaya Gör nece yalvarır esrin imamı değil Sen penahi itre Saqiyi haram
جود و کان و جود و احسان مدنی شرم سن ابل فز آلی منصب وار صاحب علم سن جز در دوار اشکن اخلانب دسوم اشکن مهربان ابل فز ماه انورم باتما ماه انورم باتما دور حسین یا ماه انورم باتما دور حسین یا باتما مهربان بل ماشاءالله قهرمان بلین دنیای عوض الامرم ساده دی اما آدمون رنگ یاندرا چابا بلیر آقا دوردن جلنلر ال سالنلار نه ال سالنلارا باختی نه جلنلارا باختی هیچ کسی اتنا ایلمدی دیدی ابل فز ایندی بو دقیقه منم هر شیم سن قارداش بو بلالی چلده حالیم یانان یوخ پرچمن دوشبدی مشبه دیگ او قویمه تک حسینی کارداش اتسالان تو زیگ کارداش اونگه حالا قویمسن اول فل اتسالان کنیلن قویمه تک حسینی کارداشت سلام یخ منا بخی منا بخ هر جلن حسین ورد دین یاراسی قلبی ما تطوب یاندی دور حالم پریشاندی ماه انوری باتما بله ماهی انوری دور حسینی آنلاتما دور حسینی آن مهربان مهربان ابل فیز قهرمان ابل فیز مهربان بی در دینم مهربان ابل فیز مهربان ابل امتحان etdi حسین از نفراتم بو گیزم امتحان etdi حسین از نفراتم بو گیزم بردی اشاق جهانم براتم بو گیزم گیزنن روزنسی چوخ دیم اما من قصه بی روزیه اشاره ایلیدم Amuzan qurban olum, sizə demək artıq deyil, siz maşallah
Hər nəyi gözəl bilirsiniz, hər nəyi gözəl xəbərdarsınız, Hamza qurban olun. Bu gecəyə deyərlər Tasua, yəni sübh-i aşura, Hüseynin balaları qanə qəltan olanlar. Hə, belə yaxşıdır, belə yaxşıdır, belə yaxşıdır, deyilə. Mən ölüm, gözün qabağına gətir. Mən rozu oxumayacam sənə mən bu gecə. Mən elə bir dənə söz deyəcəm sənə. Bilirəm ki, elə adamın o sözü rəyin yandırar, kəvab eləyər. Evində də yadva düşsə, hər yerdə yadva düşsə, o cavan oğlan var idi, bu sözü dedi. Nə söz idi bu? Bu gecə Hüseynin balaları ilə yana-yana ağladılar. Amma hamının rəyi yandıran rübabın naləsi oldu. Gördülər balanı alıb ürəyinin başına, yalvarırdır əli. Lay lay ana qurban gözümə, süd əmər oğlum. Yalvarmağına bax, bu gecə deyib abı lay lay. Lay lay ana qurban gözümə, süd əmər oğlum. Yat bu gecəni, bəlkə su oldu səhər oğlum, səhər oğlum. Əli balam canı əminə bəlfəz yedim su gətirən gələn olmaz. Balaların ürəyində bir vəlvələ var, balaların ürəyində bir təlatum var. Hacı, əziz qardaşım, bilmirəm bu məcciddə seyyid var ya yox, onlara qurban olun. Ay Fatimə balaları, əmmə Zeynəbin yaman günləridir, əbizə bəlfəzin yaman günləridir. Hə, bu gəlləm o ürəyin otellərinə yaxın gəlləm, ha. Balaların ürəyində qorxu var, təlatum var. Amma Allah Ömər Sədin ürəyin yandırsın, Şimr ibn Zövcəvşənin ürəyin yandırsın. Heç biri gözləmirdi, onda gördülər Əbəl Fəzə əmənnamə gəldi. Ya Allah, əmənnamə bilirsin, dəvət gəldi. Əbəl Fəz, qoy onları orada, gəl bura. Gəl bura, məqam veriləcək sənə, mən kimə deyir bu sözü Əbəl Fəzə? Demək olar bu kişiyə bu sözü, qoy Hüseyni orada balaların keç bir yana. Demək olar bu layı. Əbəl Fəzə qədər sən bu fikri özündə canlandırdın, mən öldüm. Nəinki dilüvə gətirdin, nəinki dilüvə gətirdin. Fikir nəinki gəlmirsən, məni öldürdün sən. Gəldi yəmən namə. O söz yayıldı xeymələrdə, balalar bir-birinə dedilər, deyəsən əmimiz gidməyizdir. Uşaqdırlar, bilmirlər ki, elə biri-birinə çatanda dedilər, deyəsən əmən namə gəlir. O biri ona dedi, hamısının rəyinə bəlbələ düş, bilmirlər axı. Dedilər, yaqın əbəl fəzaqada bizim gecə qoyub gedəcək. Allah babamızın köməyi əmimizə bəlfəz idi, görəsən gedəcək ya yox. Rüqəyyə bilirsən nə dedi? Ya Allah, baba, mənim bu gecə sənə hədiyyə olsam bu olsun. Ölənlərin ruhunu əvəz elə burada. Şərik elə, nə qədər xəstəm var, dərdim var, bu olsa da şərik elə. Rüqəyyə çıxdı dedi, bacılarım, qızlar ağlamayın. Mən gülmən sözüm var, mən biləm necə deyərəm ona. Rüqəyyə neyəcək sən, gördülər qaçaqacaq gəldiyə Əbəl Fəzə qanın qeyməsinə, əbu ya Əbəl Fəz. Bu gecə sən də dəxil ol, Əbəl Fəzə, Rüqəyyə dəxil oldu, istədiyin aldı yolda. Əbəl Fəzdi qeyrət və qurban ola, bu cavanlar qurban olsun sənə. Ya Allah, ya Allah, ya gördü Allah, hay hayla bala ağlıya ağlıya gəlib, bala nə var, sözün nə mənədir,
ruhu və qurban müzəvi. Dedi əmi, sən deyirlər bizi bu ərsədə tərk etməlisən, səmti düşməndən əman namə gəlib getməlisən. Əmi düz sözlü ya yox, əmi bir söz eşitmişəm, bilmirəm düzdü ya yox. Qəyə nə eşitmişəl? Sən deyirlər bizi bu ərsədə tərk etməlisən, səmti düşməndən əmən namə gəlib, bunu saxla, getməlisən. Əmi, əvvəl-vəz dayanıb, hələ balaca-bala danışır. Dedi əmi, işim yoxdur, gedmək istəsin, buyur ya Allah, ged yinə. Amma sənə icazə ver, bir söz deyim, onu deyim, ondan sonra ged yinə. Nədir bala? Dedi əmi, getməyin olsa da fikr etmənə, ondan sonra ged. Bunu belə oxuya bilməyəcəm, yəmə, bunu saxla, bunu saxla. Get, qaldır yuxarı. Getməyin olsa əgər, getməyin olsa əmr, getməyin olsa əmr. Bax, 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 əvvəl-fəzi gör, necə titrətdi bu söz. Bilmirəm səni nə eləyəcək. Dedi əmr, getməyin olsa da fikr etmənə, ondan sonra get. Bağla qollarımı, ver düşmənə, ondan sonra get. Ay əvvəl, uca dinən Yahşəh. Hay, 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 uca. Əmi, işim yoxdur. Ruslan göz yaşıva qurban olaram sənə. Nalələrvə qurban olaram sənə. Dedi əmi, sözüm yoxdur əmi. Amma nə olar, mənim bir xaycım var. Getməyin olsa da fikir etmənə, ondan sonra get. Buyur. Bağla qollarımı, ver düşmənə, ondan sonra git. Sən bax bu sözə belə ağlayırsan, görə Əvvəl-fəz nə hala qalar? Əyildi yerə, uca boylu ağa əyildi, indi, indi, gəldi dayandı Rüqəyyənin bərabərində. Əlinə gözünü yaşı zildi, ağlama bala. Ağlama bala, sənə canım qurban, ay bala. Bax, ey bax. Dedi Rüqəyyə, şahitsən özün, mən atovun taqəriyəm. Şahitsən özün, mən babovun taqəriyəm. Yasribdə yanan bir qapının noqəriyəm, noqəriyəm. Bala, nigəran olma, valla, getmərəm, valla, getmərəm, valla. Uca denən ya Hüseyin. Uca! Ayəm, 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 ayəm. Getmərəm, valla, getmərəm, valla. Ah, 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 ah. Mən tezimi aldım səndən. Mən nə oxuyayım sənə? Bunu saxla, bunu saxla. İmamdır, bax. Əziz qardaşım oradadır. Təaruf deyilən bir şey var. Mümkündür ki, məsələn, mən səni evimə deyəm ki, gecədə qonağım ol. Amma qəlbimdən Allah şahiddir də, yəni ürəkdən razı olmaram. Amma imamda belə şey yoxdur. İmam bir sözü dedisə, elə həqq o sözüdür. İmam dedi, Əvvəl-fəz, yolun açıqdır. Sən onsuz da 6 ay mənə qulluq eləmişsən, yollarda xidmətdə olubsan. Anam canı, mən səndən razıyam. Balalarım da səndən razıdır. Ürəyin istəyir getkinən, imam bunu niyə dedi? Buna imam ki, deyir, sabah deyər, küstüm səndən, incim, yox, belə şey ola bilməz. Əvvəl-fəz əridi imam sənə qan qabarından. Qardaşım bildin nəyə işarə elədi? Ədəbə bax, ədəbə. Dizim qoydu yerə imam sənə qanından. Dedə, elə bil, qoğulaysan məni qapınlar.
dayanmadı, ürəyi dayanmadı ki. Biraz qabağa gedeyim. Özü bir söz deyə bilmədi. Gəldi bacısı Zeynəbə dedi. Dedi bacı, elə bir qardaşım məni qovlayıb. Toxtamadı ürəyi, ondan sonra gəldi ağanın yanına. Dedi ağa, elə bil atan əlinin vəsiyyəti yadından çıxır. Axı o gecə məni sənə nökər qərar vermişdi. Nə tez məni qapından qovdun ağa. Şimrə mən namə gətirmişdik məni iqva edə. Dedi Hüseyn ağa, şimrə mən namə gətirmişdik məni iqva edə. Qoymadım şeytan səfiri söhbəti bica edə. Ax görüm Allah Ziyadın oğlunu rüsva edə. Bilə mənim candırdı sənin balalarım qabağında. Ax görüm Allah Ziyadın oğlunu rüsva edə. Bir də deyəcəm. Dedi ağa, ax görüm Allah Ziyadın oğlunu rüsva edə. Etmişəm nifrin ona, vicdanı and olsun üzəm. Mən səni tək qoymaram, Qurana and olsun üzəm, üzəm, üzəm. Bu gecə gəlmiş bizə deyə ağa, bizə də qapırlar quma, başıma dolandır, başıma dolandır. Uca denen ya Hüseyin, hayam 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 hayam. Sonra neynədi, neynədi, qutardım mən razəmi. Göz yaşıma ömrüm qurban olsun. Gördü balalar əl ətəş deyirlər, yanırlar balalar, yanırlar, ey balalar, yanırlar. Dedi balalarım, məni dua edin, gedirəm Allaha təvəkkül, siz də edin, nən öz Fatimiyə təvəssül. Mən Allaha təvəkkül, siz də Fatimiyə təvəssül. Nigaran olmuyum. Həh, Rozan budur. Gəldi icazə aldı. İmam Hüseyindən icazə aldı. Da bunu ağlamağa oxumayacaq. Ağlasan da öz işindir də. Gəldi İmam Hüseyin ağanın yanına. Dedi ağa, icazə versən, gedin bu balalar yanırlar. Ağa dedi ki, düşmənin həmlə edir sağ solundan, qardaş. Sua yola salla, meydana yox, səhv salma. Zəngə gedir, su gətməyə gedir. İmamdır, dedi əvvəlfəz, barmağı ilə görsətdi. Məsələn, bax, o yerdən gəlsün, sənə yaxındır. O yoldan geçsün, yaxındır. Amma dedi, pusqları da dedi ki, orada bir pusqu var, burada bir pusqu var. Düşmənin həmlə edir sağ solundan, qardaş. Su ələ də gəlməsə, su ələ gəlməsə də gözdə qolundan. Qardaş, su gətirə bilməsin gözdə qolundan. Niyə? Demirəm sərv o rəsa peykərvin aşiqiyəm. 30 ildir o qara gözlərvin aşiqiyəm. Axı 30 ildir mən o qara gözlərvin aşiqiyəm. O gözü ox dəysə mənim evim yıxılar əbərdə. Səni yıxsalar mənim evim yıxılar əbərdə. Bunları dedi, dedi. Qar, bax, bax, bax. Qardaş düzəndirəm, hicranə səbrinə, hicranə səbrinə. Yalvarır ya Bəlfəzə. Getmə adamsız səbrinəm, qol qoyduma dola, vermə
qaldır. Qardaş dayan, dayan. Niyə belə könülsüz deyəsən, gəlsiz deyəsən? Qardaş dayan, dayan. Qardaş dayan. Bir dənə cavabını oxuyacam, bax. Ya Seyyidi Hüseyn, meydana qoy gedim, meydana qoy gedim, verirəm səni qəsəm, Qur'ana qoy gedim, Qur'ana qoy gedim, öləm darıxmışam. Çıxmışım səbr eylə ağlama, səbr eylə ağlama, səbr eylə ağlama, hay hay səbr eylə ağlama, Əlbisal aşağı, ağanın bir dənə sözünü oxuyum. Zəhmətim tamam ola inşallah. Bu boy, bu xum, bu qəlb, qamət ki səndə var, qamət ki səndə var, bir də görəm mərəm əbəlfəl meydanda doğranar, meydanda doğranar, göz yaşlı yalqızam, getmə adamsızam, qardaş dayan, dayan, səqqa dayan, dayan, dilək, onu ver mənə. Hamıza qurban olun, qədim rozədi, deyilər əbəlfəz getdi, imamdı arxadan belə boynu çinində baxdı, dözənmədi, gördü ağa gedir, dözənmədi, dalıca gəldi, dedi əbəlfəz, əyaq saxla, işim var, sözüm var. Baxdı, gördü, ağası gəlir, mövlası gəlir. Dedi, ağa, niyə gəldim, başıma durlandım, sözüm var idi, deyirdim, mən gələrdim, ağa, ədəblə qurban olmaq. Dedi, əbəlfəz, gəlmişəm sənə bir söz deyəm, ondan sonra qeydəm. Yanan ürəklə qurban olmaq, ya Əbə Əbdillah, ya Əbə Əbdillah, ağa, buyur, cinəm, qulluğun deyəm, xidmətün deyəm. Dedi əbəlfəz, baxı, bax, dedi əbəlfəz, neçə ildir mənim yanımdasan, neçə illərdir mənim yanımdasan. Ağa başını saldı yaşamə, utana utana, dedi ağa, 17 ildir sənin yanında gəzirəm, 17 ildir sənin sayəndə daldalanam. Ağa 17 ildir sənin çörəyini yeyirəm. Ağa 17 ildir sənin yanında nökərçilik eləyirəm. Ağa bilmirəm qüsurum var ya yox. Dedi əbəlbəz gəlmişəm icazə ver. Burdan təllə qədər də mən sənin sayəndə gəlim. Ay əbəlbəz, ay əbəlbəz. Gördülər qolların saldır Hüseynin boynuna, iki qardaş bilə qucaqlaşdılar. Sənə balalarım qurban, ay əbəlbəd, ümidim sən, köməyim sən, fənayım sən, fənayım sən. Uda denən ya Hüseyn, ay, ay, uca! Ah, ah, ah. Hamuz ərz iradət üzülün. Qardaşlarıma da demişəm,
İnşallah nohədən xiyaram, bu gecə gözəl nohələrlə xidmət üzdə varam. Yandır o ışıqları, yandır ışıqları. Tamam, hər yer yandır bu ışıqları. Kəlaminin Allah balasın, rəhmət eləsin. Gör, nə gözəl yazıb. İstəyirəm, sən də onu deyəsən. Əhdimin üstə varam, peymanə and olsun. Kim dedi o Hüseyni, denə. Hüseyn, mən səni təş qoymaram, Qur'anə and olsun. Hüseyn, mən səni təş qoymaram, Qur'anə and olsun. Hüseyn, biz də gəlmişik deyək, əhdimiz üstə varıq, peymanə and olsun. Hüseyn, biz küfəli döyürük. Hüseyn, biz küfəli döyürük. Onlar səni çağırdılar, amma qoydular, qaçdılar. Bizi amma sən özün çağırmısan. Bura heç kəs öz başına gəlməyib. Ağa, and ola öz canına, sənin razılığın, rizayətin olmasa, biri bu varatadan içəri girə bilməz. Sən istəmirsən, biz gəlmişik. Amma gəlmişik, sənə bir söz deyək, Hüseyn. Əvvəl fəzlu and olsun, biz küfəli döyürük. Biz heç vaxtı bu eşikdən dönməyəcəyik. Ağabıların heç biri səni görməyib, ağa. Bunlar heç biri səni görməyib. Bunlar heç yerdə bilməyiblər ki, nə var, nə yox. Gözünü açıblar, deyiblər ki, Hüseyn adında bir nəfər var, onun başını süz kəsiblər. Kim diyor? O Peyğəmbərin balasıdır. O Peyğəmbərin ürəyinin bəndidir. Bunlar aşıqdırlar sənə. Hüseyin, and ola Allaha biz küfəli döyürük. Biz səni təş qoymayacaq. Əhdimiz üstə varıq, peymanə and olsun. Hüseyin, biz səni təş qoymarıq, Qur'anə. Deyəcəksənsə əgər bunu, deyəcəksənsə mən oxuyacam. Bir nəfər deməsə mən əyləşəcəm yerə. Əqidəndə kamilsənsə əgər doğrudan imam seni gəlmişsən deyəsən, ağa, 10 gün yox, ha, 1000 gündə desələr ki, gəlim sənə sinə vuracam, demək vuracam, ağlayacam. Sözlər var, deyə bilmirəm. Adam 10 gün dədəsinə ardıcıl ağlaya bilmir, kişi. Balası əldən ölür, 10 gün ardıcıl ağlaya bilmir. Bunlar 1400 ildə ağlayırlar, 1400 ildə. Hər gün tazədir sənin yasın. Hər gün aşura var, hər gün kərbəla var. Hər gün qanlar coşur, hər gün başlar kəsilir, hər gün qəmçilər vurulur, hər gün dikanların üstündə gəzirlər, hər gün cənazələr qalır atlar ayağında. Gəlmişik deyək ki, Hüseyin, biz küfəli döyürük. Biz bir xalqın nümayəndəsiyik ki, bu xalqın damarlarında İmam Hüseynin məhəbbəti var. Əhdimin üstə varam, peymanə and olsun Hüseyn. Əhdimin üstə varam, peymanə and... Əyləş, hamus əyləş. Hamusun qadasını mən alım, əyaqlarınızın altında ölüm, bunu saxla. Əyaqlarınızın altında ölüm. Heyyətin uşaqlarına da dedim, ağır sinək bu rəcəzdir. Bu nohə dör, rəcəzdir. Eşirik sən rəcəz, çıxardılar deyərdir, Ənəbnəl Mustafa, Ənəbnəl Murtaza. Rəcəzdir bu rəcəzdir bu. Ağır vuracaqsan sinəni, Hüseyni yox ha, cümləni hamısını deyəcəksən. Bax birinci, Əbəlfəz ağanın sözünə bax, bax. Əhdimin üstə varam, peymanə and olsun. Qoy mən deyim. Əhdimin üstə varam, peymanə and olsun. Hüseyn, biz səni təç qoymarıq, Qur'anə and olsun. Hüseyn, əhdimin... O Hüseyni necə deyirsən? Əhdimin üstünə də elə deyirəm. Eyni təzsə deyirəm. Əhdimin üstə varam, peymanə and olsun Hüseyn. Əhdimin Əlvas. Hüseyn, mən səni təç qoymaram, Qur'anə and olsun. Aç Əlvas, aç Əlvas. Mən səni təç
səs qoymaram Qur'an'a an. Qoy, qoy, əyləş, əyləş. Mən səni təs qoymaram Qur'an'a an olsun. Mərifətsiz müddəi seçməz ərəzdən cəvhəri. Mərifətsiz cəvhəri. Mərifətsiz müddəi seçməz ərəzdən cəvhəri. Yaxşı billəm qədrübi, sən qovhəri, mən qovhəri. Yaxşı billəm qədrübi, sən qovhəri, mən qovhəri. Pasidari eşqüvəm, ey baqi hüsnün növbəri. Ruh alır səndən Hüseyn, reyhana ant olsun Hüseyn. Mən səni təs qoymaram, Qur'an. Mən səni təs qoymaram, Qur'an'a and olsun Hüseyn. Şimrəmən nəvmə gətirmişdi məni iqva edə. Şimrəmən, aç əlü, aç əlü. Şimrəmən nəvmə gətirmişdi məni iqva edə. Qoymadım şeytan səfiri söhbəti bica edə. Ah görüm Allah Yazidin oğlunu rüsva edə. Etmişəm nifrin ona, vicdana and olsun Hüseyn. Mən səni tək qoymaram, Qur'an and olsun Hüseyn. Əhdimin üstə varam, peyvana and olsun Hüseyn. Əhdimin bərəkləri gətirin bura. Mən səni təs qoymaram. Mən səni təs qoymaram. Sən imamimsən, bilirsən möhtəvayi naməni. Əlvas, bir dənə qaldı, bundan bir dənə qaldı. Oxumayacam, belə deyəcəm. Sən imam... Ağır vur, bax. Gör, mən nə cür deyirəm. Sən imamimsən mənim. Sən imamimsən, bilirsən möhtəvayi naməni. Namə ki, tərh oldu qovdum düşməni, xud naməni. Vermərəm talci Yazidə bu yaşın əmmaməni. Vermərəm talci Yazidə bu yaşın əmmaməni. Mərd-i İsa-rəm şəhi, mərdanə and olsun Hüseyn. Mən səni Qur'anə and olsun Hüseyn. Mən səni Qur'anə and olsun Hüseyn. Bir də. Mən səni Qur'anə and olsun. Bir də. Bax, sən buyurdun, mən mülaqat eylədim əğyar ilə. Sən buyurdun, mən mülaqat eylədim əğyar ilə. Gördüm istir dinimi əldən ala israr ilə. Naməni gördüm qəyitdim zikri istiğfar ilə. Naməni gördüm qəyitdim zikri istiğfar ilə. Getmərəm bu tutduğun damana and olsun Hüseyn. Mən səni təs qoymaram, Qur'ana and olsun Hüseyn. Mən səni təs qoymaram, Qur'ana and olsun Hüseyn. Dedi. Mən səni təs qoymaram, Qur'ana and olsun Hüseyn. Mən səni təs qoymaram. Qalə yə əbbas, qalə
səhərdən qafiləm sağlar, qafiləm sağlar. Üşüldə qafiləm eylərəm, adını təşrar, adını təşrar. Qurban olum siz əşfəda, qarəyə Hey, I think so. Oh, up my neck.
Qəlbimi heç bilmirsin, qəlbimi heç bilmirsin, yaralarım məni incitmirsin, yaralarım məni incitmirsin, düşmən əhvalımı heç bilmirsin, düşmən əhvalımı heç bilmirsin, yaralarım məni incitmirsin, yaralarım məni incitmirsin. Üz boyam xeymələrə şərm edirəm, üz boyam xeymələrə şərm edirəm, sır yoxum deyə ayağım gəlmirsin, sır yoxum deyə ayağım gəlmirsin. Tam gəlir qardaşım, Mənə bəl fəzlə muridəm, budur vallahi əqidəm, mənə
Ey yavrum, hey diyeceğim.
Hüseyin'in aşkı, Allah'ın dağları, Hüseyin'in aşkı, Allah'ın dağları, Alem dağları, Şah-ı Şah.
Çeşidim oldu ya ebba, derdime devam. Kebrime feda, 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 derdime devam. Kebrime feda. Kör beni heremin, köy beni elemin, var ezel şeremin. Kör beni heremin, köy beni elemin, var ezel şeremin.
ziyaretin başlığında biz dua edelim sen. Allahümme ceal mehyaya mehyaya Muhammed ve âli Muhammed ve memâte memâte Muhammed. Allah'a emanet. Bizim ölümümüzü Muhammed ve âli Muhammed'in ölümüne, hayatımızı Muhammed ve âli Muhammed'in hayatından karar vericiler. Allah'a hamını sevdiği dostlar üç günde, dört günde inanallahın ehliyle birleşmatik Allah'ını okuyun. İsmet bu inanışı tavsiyede okuyan inşallah. Herkes diyecek hayatımız Hüseyin, memantımız Hüseyin, necatımız Hüseyin. Hayatımız Hüseyin, memantımız Hüseyin. Şah-ı Şehidan derdimize
Cəmin tərəfindən xüsusilə övlad iltiması eləyənlər,
Ailə qurmaqda, ruzi, ev, iş, büsbütün nə maddi, mənəvi sıxıntısı olanlar var. Hamını yad eləyək, çöldə, bayırda, harda varsan, üzü qibliyə inşallah elə ayaq üstə əli açaraq bir neçə dua deyib, elə onunla da bugünlük söhbətimizi də bitirək. Allahumma salli ala Muhammedin və ali Muhammed. Bir 10 dəfə ya Allah. Ya Allah, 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 ya Allah. İlahi Pərverdigara dərgah və açılan əllərimizi namus sinəmizə qaytarma. İlahi qəlbimizin dərinliyində olan hacətlərimizi rəva elə. İlahi qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar elə. İlahi cəmi şəhidlərimizə rəhmət elə. Atalarına, analarına səbr Əyyubi kəramət elə. Qazilərimizə acil şifa, mərhəmət elə. İlahi rəşadətli ordumuzu, müsəlləh əsgərlərimizi ağla gələr gəlməz xəta bədalardan amanda saxla. İlahi mərizu mərizələrimizə, dərdi bilinən, bilinməyən xəstələrimizə acil şifa ver. İlahi övladı olmayan, övlad arzusunda, həsrətində, intizarında olanlara bu gecə Həzrət Əbəl Fəzl ağanın, o Babül Həvaic ağanın hörmətinə oğul, qız fərq eləməz, gözəl pay verməklə onları sevindir günə. İlahi dünyadan köçənlərimizə rəhmət elə. Qalan ata analarımıza bərəkətli mənalı ömür nəsib elə. İlahi sənə an veririk öz izzətinə, cəlalına, izzətimizi, cəlalımızı əlimizdən alma. İlahi qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar elə. İlahi xalqımızı, millətimizi, cəmiyyətimizi bir-birinə rəufi mehriban elə. İlahi bu Muharrəmi ömrümüzün axırıncı Muharrəmi qərar vermə. İlahi dua istəyənlər çox, adad vaxt yox. Allah qəlblərdən acahsan, bu cəmin duasında göz olanların ilahi nə çətinliyi var. Bu gecənin hürmətinə o çətinliklərini həll elə. İlahi cümləmizə həlal minnətsiz ruzilər nəsib elə. İlahi bizləri dost, düşmən, cəmiyyət xüsusilə kişini, ailəsi, övladı yanında xəcalətli eləmə. İlahi ağamız imami zamanın zuhurunda təcil elə. İlahi bu gecə tövbələrimizi bizdən qəbul elə. Günahlarımızı bağışlamamış bizi bu dünyadan aparma. İlahi bizlər ağamız imami zamanın zuhurunda dəyərli, layiqli iştirakçılardan qərar ver. O Həzrətin zuhurunu görmək hər birimizə nəsib elə. Bismillahirrahmanirrahim. Allahumma kulli veliyyikəl Hüccət ibnil Hasan salavatüka وقائدا وحافظا وقائدا
ودليلا وعينا حتى تسكنه أرضك وتمتعه فيها طويلا برحمتك يا söhbətlərin, oxunan Quranların savabı atamıza, anamıza, başda Kərbəla şəhidləri, Seyyid-i Şühəda İmam Hüseyin əleyhissalam yar ənsarı olmaqla Qarabağımızın azadlığı uğrunda canlarını fəda vermiş, istər 1-ci Qarabağ müharibəsində, istər 2016 aprel döyüşləri, Tovuz hadisələri, böyük zəfərimiz, qələbəmiz, 44 günlük zəfərimizdə olan şəhidlərimizin ruhunu yad edək. El-Fatiha, mə'as-salam.